Salam, xoş gördük hər səhərin sevimli izləyiciləri. Biz yenə də Regnum Ailəvi İstirahət Mərkəzində qonağıq. Bugün yenə də mənim yanımda sevimli şef usta Etibar bəydir. Etibar mənim, xoş gördük. Xoş gününüz olsun. Xoş gəlmişsiniz bir də. Bugün bizim planımızda var ki, siz üçün jülyen hazırlayınaq. Jülyeni çox yerlərdə cürbəcər hazırlayırlar. Ancaq bizim öz metodumuz var. Biz ona bəzi şeylər əlavə edirik. Ona görə ki, bizdə yay sezonunda burada çoxsu qonaqlarımız olur xaricdən, başqa ölkələrdən. Çoxlu təbii olan şeydir, uşaqla gəlirlər, ailəvi gəlirlər. Ona görə də biz o uşaqları nəzərdə tutamaq, ona görə bir bəzi şeylər əlavə edirik ki, onların necə deyirlər, dadı başqa cür olsun jülyenimizin. Gördünüz, Regnum yenə də fərqləndi. Jülyen başqa formada, hə, az da Etibar müəllimin əlində. Bəli, bu xırda-xırda doğranmış soğandır, bu qorulmalıdır. Azca ərimiş it yağda, azca qorulmalıdır. Mən bunu qoyuram bura, qorulmalıdır. Özüm səhər keçib, xırda-xırda bu formada göbələyi doğramalıyam. Gedək göbələyi doğrayaq, gəlin. Bir hələlik bu göbələyi xırda-xırda doğrayırıq. Soğan bizi gözləyir orada, yanmır soğanımız. Biz ora nəzarət eləyirik. Bir əlimdə mikrofon, bir gözüm oradadır. Siz danışın. Oldu. İndi göbələyi biz ora əlavə eləməliyik. O soğanla bir yerdə qorulmalıdır. Necə düşünürsünüz, göbələyin qabığı soyulmalıdır, yoxsa yox? Soyulmalıdır. Göbələyi əlavə elədik, göbələyi bir də soğanla qorulur. Mən sualımın üstə bir də qayıtmaq istəyirəm. Bəzi aşpazlar deyirlər ki, poverlar deyil, aşpazlar daha da deyirlər ki, göbələyi soyulmamalıdır. Yox, göbələyi soyulmalıdır. Hər halda. Bilirsiniz mənə nətərdir? Mən sizə deyim, göbələyi birinci, misal üçün neçə dənə əldən gəlir keçir, özünüz bilirsiniz. Bunun misal üçün yetişdirəni var, bunun upakov geləyəni var, bunun satıcısı var, düzdür mi? Bu, biz indi misal üçün qeyn azad edirik, nəzərdə qoruyuruq, bəli. Onu da yumaqdan qabaq, onun qabığını soyursan, qəşəyin soyulur. Sonra o yuğulur. Ancaq bir şey də var ki, soyulmuş göbələk daha da tez pişir. Aha, əgər istəyirsiniz ki, harasa da belə deyəm, qonağınız gələcək, tez bişirmək istəyirsiniz, onda göbələyi soyun ki, biçdim. Tavada görürsünüz, soğanla bir yerdə göbələk qovrulur. İndi mən sizə bir dənə də bura seyir açım, mən dediyim kimi, bura bəzi şeylər əlavə eləmək lazımdır. Başqa yerdə onu eləmirlər, ancaq biz bunu bir neçə növdə hazırlayırıq. Buna bir saat kişmiş əlavə eləyəcək biz siz üçün. Aaa! Eləyirik, daha ki, biz özümüz sınaqdan keçirmişik, buna bir rez qozla əlavə eləmək olar, daha da dadlı olar. Təbii ki, dişinin altında qozun ki, tamı gəlir, o tam başqa dad verir. Regnumda özəllik, yeganə Regnum Ailəvi İstirahət Mərkəzində o yerdir ki, jülyen dünya standartlarından bir az fərqli olaraq içində əlavə ingredientlər artırılıb ki, uşaqlar da yiyəndə onlara vitamin daha çox qəbul olunsun, belə dedim də. Qurumaz ki, qovruluşu? Xeyr, qurumaz. Bilirsiniz, niyə qurumaz? Bir saatimiz buna qıymaq verəcəyik. Un da vurursunuz, un? Xeyr. Mən bir yaxında da pişirmişdim, un vurmuşdum, özü də çox vurmuşdum və bir abırç olmuşdu. Olar, inanırım mən sizə. Gördüyünüz kimi burada kişmiş, göbələk və soğan var. İndi nə əlavə eləyəcək? Etibar mənimlə soruşur. Etibar mənim, nə əlavə eləyirik? Bunun qaldı qıymaqları. Qaymaqlar deyəndə bir dənə olur, iki dənə olur? Yox, iki cür qaymaq vurulur. Bəzi yerlərdə bir cür vurulur, ancaq biz iki cür vururuz. Bu da Regnumun fərqliliyidir. Bir şey də göstərmək istəyirəm sizə. Tuzalı xanım deyəcək, kişimiz yanmazmı? Fikir verir, kişimiz daha da şişib. Şişib, əhə. Şişib. O, öz şirinliyini bıraxıb içəri. Əla. Mən bildiyim qədər bu Fransa mətbəxinə aiddir, bunu daha yaxşı Rüstəm müəllim bilər. Fransa mətbəxinə aiddir, məncə Fransızlar bilsəydə bunun içində kişmiş atacaq, elə Regnuma gələrdilər. Gördüyünüz kimi iki cürə qaymaq əlavə olundu və gözləyirik. İndi bir balaca bu, suyu çəkilməlidir. Ə,
Duz istiyot əlavə eləmirsiniz bu vaxt? Azda duz vurmalıdır, istiyot ehtiyac yoxdur. Yox. Bunun əsas bir komponenti qalıb, o da ki, toyuğun ətidir, sinə tərəfdən əti. O da qaynanmış, pişmiş və didilmiş haldadır. Qaymaq toğun filesi çəkir danla. Aha, ha, dadı, bəli. Təbii olan şeydir ki, o dadlı olmalıdır. Gəldik. Jolenin xüsusi qabları var. Bəli. Bu qablara qoyulacaq. Jolenin öz qablarıdır, qoz qablarıdır. Bəzilər görürsən ki, tavada hazırlanır, planlanır, başa düşür olur və qab yoxdur. Adı. Anda bu sırf onun öz qablarıdır. Mən müsahib vermək istəyirəm. İçi yağlanır mı? Xeyr, ehtiyac yoxdur yağlanmağa. Özü yağlı olduğuna görə, qaymaqlı olduğuna görə ehtiyac yoxdur. İndi xüsusi qablara qoyulur jolen. Açıldı soba, daxil oldu. Jolen 10 dəqiqədən sonra yiyəcək tüz alə. Neçə dərəcədə bişir? Bunu tez pişirmək üçün 180 dərəcəyə vururlar. Ancaq istəyirsən vamla pişsin, içi qəşəng pişsin, necə deyərlər, o komponentlər bir-birini bağlasın, 150 dərəcə pes eləyir. 150 dərəcədə pişirik, görüşərik. Je voudrais Jolen her səhər qatora ya azor. Yəni hər səhərin Jolen-i hazırdır. Buyurun Edvard müəllim. Be, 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 be. Jolen nə Jolen, qıpqırmızı. Bəli, bu da Regnum Jolen-i. Nəyə fərqlənir etibarlı? Siz gördüyünüz kimi bunu bəzi şeylər biz əlavə eləmişdik. Daha doğrusu kişmiş əlavə eləmişdik. O da onu qeyri dad verir. Deyir dadı var. Bəli. Ona görə bunu bəyəndilər. Gördüyünüz kimi Jolen artıq bizim əlimizdədir. Birazdan bunun dadına baxacaq. Biz sizə təşəkkür edirik. Regnum Əlavə İstirahət Mərkəzinə gəlin. Bu gözəl dadlı yeməklərdən, özəl yeməklərdən yeyin ki, ağzınız dada gəlsin. Çox sağ olun. Biz, mən özüm də, mənim ailəm də həmişə biz Space kanalına baxırıq və sizə də məsləhət görürük ki, Space-də gözünüzü çəkməyin. Hər səhərdə görüşərik.